yalan xəbərdir, Rəmiş sağdır. Bu sözləri məşhur gitarası, xalq artisti Rafiq Hüseynovun həyat yoldaşı Güllü Hüseynova Baku WS-ə açıqlamasında bildirib. Onun sözlərinə görə artıq belə yalan xəbərlərdən beziblər. Qeyd edək ki, sosial şəbəkələrdə Rəmiş kimi tanınan Rafiq Hüseynovun ölüm xəbəri yayılıb. Xatırladaq ki, Rafiq Hüseynov 14 noyabr 1944-cü ilə Ağdamın Gülablı kəndində doğulub.